Rusiya Prezidenti Vladimir Putin'in Azərbaycana səfərində ən vacib məqam iki ölkə arasında yüksək səviyyəli diyalogun davam etdirilməsidir. Putin'in 7 illik fasilədən sonra Azərbaycana bu dəfəki səfəri bəzi dondurulmuş məsələlərin yenidən canlanması üçün olduqca vacibidir. Millət vəkili politolog Rasim Musabəyev Rusiya Prezidenti Vladimir Putin'in Azərbaycana səfərini belə şərh edib. Lakin politolog bu səfəri Azərbaycandakı prezident seçkiləri ilə əlaqələndirənlərlə razılaşmır. Azərbaycanın sərhətində yeganə fövqal dövlət Rusiyadır və biz məhkumuq Rusiyayla çox şahəli əməkdaşlığı həyata keçirək və belə olan halda təbii yüksək səviyyədə diyaloga böyük zərurət var. Bunu Rusiya tərəfindən Azərbaycan prezidentinə bir dəstək kimi qiymətləndirmək yanlışdır. Putin gəlməsəydi İlham Əliyev prezident seçilməyəcəkdi. Yəni, bu hamıcın aydındır ki, belə bir məsələ yoxdur. Yəni, İlham Əliyevin xaricdən hansısa bir dəstək alaraq təzədən seçilməyə ehtiyacı yoxdur. Rusiya liderinin Azərbaycana səfəri həm də yeni iqtisadi əməkdaşlığın təməlini qoydu. SOCAR-la Rosneftin imzaladığı razılığı Rusiya-Azərbaycan əməkdaşlığının yeni səhifəsi də adlandırmaq mümkündür. Neft Araşdırmaları Mərkəzinin rəhbəri İlham Şaban deyir ki, Rusiya mətbuatında Abşeronda pay almaq ümidi hələ itməyib. Rosneft Şahdəniz 2 layihəsinə daxil olmaq üçün danışıqları davam etdirəcək kimi başlıqların manşetə çıxarılması onu göstərir ki, Rusiya şirkətlərinin adlı sanlı qaz yataqları olan Şahdəniz Dənizdə və yaxud Abşeronda təmsil olunması bu şirkətlərə səhmlərinin qiymətlərinin eləcə də nüfuzunun artması üçün çox böyük şans olardı. Faktiki olaraq Rusiya dövlət başçısının Azərbaycana səfəri zamanı imzalanan sənədlər içərisində samballısı, çəkisi olan Rosneftlə dövlət neft şirkəti arasında imzalanan iki sənəd idi. Bu, neft ticarətindən bağlıdır. İki dənə bizim belə deyək, qonşumuz var ki, onlardan biz neft ala bilərik. Bu Qazaxıstandır və Rusiyadır. Və bunun ikisinlə də müəyyən mənada biz artıq perspektiv planlarımıza salmışıq ki, danışıq aparıq. Artıq birinlə necə deyərlər, çərçivə sazişimiz var. Rusiya dövlət başçısının Azərbaycana səfəri ekspertlərlə yanaşı vətəndaşların da diqqət mərkəzindədir. Onlar bu səfərin iki dövlət arasındakı münasibətlərin daha da yaxşılaşmasına təkan verəcəyini ümid edirlər. Təbii ki, dövlət səviyyəsində televiziyada qeyd olunduğu kimi müxtəlif müqavilələrə bağlı müxtəlif sahələrdə hər bir halda böyük bir ölkənin başçısının, yəni prezidentinin bizim respublikasına gəlməsi mənə elə bir böyük bir haldır. Müsbət nəticəsini təbii ki biz görəcəyik. Bizim həmişə Rusiyayla əlaqələrimiz çox yaxşı olub. Yəni çox böyük rəğbətim var Rusiyaya, çox böyük. Baxmayaraq ki Rusiyada oxumuşuq, həqiqətən biz keçmiş sovet adamlarıyıq. Çox gözəl. Çox böyük ümidlər bəsləyirəm. Rusiya prezidenti Azərbaycana gəlirsə, rəsmi səfərə gəlirsə, görüşə gəlirsə, burada o sətir altı deyim, nə deyim, başqa mənə elə gəlir ola bilməz. Hökumət səviyyəsində, dövlət səviyyəsində iş üçün gəlir, məncə. İndiyə kimi gəliblər, nə görüblər, kindi nə olur? Mən heç nə gözləmirəm. İki ölkə arasında əlaqələrin genişlənməsi. Biz bilirik ki, Azərbaycan vətəndaşları Rusiyada həddindən çoxdur. Yəni, bu gəlişin böyük, yəqin ki, üstünlüyü olacaqdır. Yəni, bizim Azərbaycan vətəndaşları üçün. Rusiyada, Moskvada çox Azərbaycanlılar yaşayır. Yəqin ki, Putinin bura gəlməyinin də ki, böyük bir xeyri olacaq ki, iki ölkə arasında dostluğun. Yəqin prezidentimiz də oradakı bizim yaşayan Azərbaycanlıları vəziyyətinin yaxşılaşmasının haqqında yəqin özünün gözəl fikirləri var. Böyük dövlətdir Rusiya dövləti. Ondan görə biraz biz qonşuyuq həm də ki, biraz ehtiyatlı hərəkət eləyək. Ancaq yenə sağ olsunlar, özləri gəldilər, bizi yoxladılar. Yəqin ki, umacaq olmasa gəlməzdi. Münasibətlər Rusiya ilə həmişə yaxşı səviyyədə olmalıdır. Rusiya böyük dövlətdir. Rusiya ilə həmişə bir yerdə olmaq lazımdır. Bizim dərdimiz var. Torpaq dərdimiz var, ərazi dərdimiz var. O məsələnin düzəlməsində 90% Rusiyanın rolu var. Ən əsası da ona görə. Rusiya-Azərbaycan münasibətlərinə
Baxdıqda görürük ki, yəni tarix boyu Rusiyanın Azərbaycanla müəyyən maraqları var. Azərbaycanla yəni müxtəlif sahələrdə, yəni enerji, nəqliyyat və əsasən də hərbi sahədə əməkdaşlıq haqqında saziş imzalamışdılar ki, bu da onu göstərir ki, gələcəkdə Azərbaycanla Rusiya arasında yəni inkişaf etmək, yəni prinsip baxımından inkişaf edəcək yəni əlaqələr. Qeyd edək ki, bu Vladimir Putinin yenidən prezident seçiləndən bəri Azərbaycana ilk səfəri idi. Leyla Abdullayeva, Vüsal Vidadoğlu, Yurt Xəbər.